Aç göz sincabın nağılım. Biri vardı, biri yoktu. Şehirlerden birinde, bir küçenin tininde, aşbaz gelin evinde bir sincab yaşayırdı. Tanıyanlar bilirdi, bu sincab çok aç göz idi. Bundan evvel yaşadığı evde hoş günler geçirilmiş. İyi biçip yatırmış. Eline keçen de ağzına atırmış. Qarnı doysa da gözü doymurdu. Sinçap qaldığı evi ələk-fələy eliyərmiş. Zirzəmdən vurub damdan çıxarmış. Həyətə düşəndə toyuqla, quzla oynayır, işi bərkə düşəndəsə tez aradan çıxarmış. Bir gün sinçap bir səbət dolu yumurta görür. Cücüyü yumurtaları bir-bir sındırıb yeyir. Yeyəndə də heç baxmır. Sən demə Yumurtaların bəziləri köhnəyimiş, xarabmış. Ona görə də birdən birə sincabın halı pisləşir. Qarnına sancı düşür, huşunu itirir. Özünə gələndə görür ki, küçəyə atılıb. Vaxt itilmədən özünə təzə bir ev axtarmağa başlayır. Axtara-axtarada gəlib çıxır Aşbazgilin evinə. Gördüklərindən burda da gözləri lap bərəlir. Burda nə desən vardı. Divarlardan sosiskalar, qalbasalar asılmışdı. Stolun üstü yağlı pendir, şirniyin oğulla doluydu. Fındıqdol torbalar küncə qoyulmuşdu. Sincap dedi: "Ha! <laughs> Əcəb yer düşmüşəm." Sevindiyinə nə etdiyini bilmirdi. Bir-bir ərzaqları basıb yirdi. Bir gün yenə də Yıb yatmışdı. Birdən tapbılcı səsinə oyandı. Qorxudan dik atıldı. Gözlərini ora, ora bura boylandı. Qarşısında aşpazı görəndə işi anladı. Sən demə aşbaz? Qəfil anbara baş çəkibmiş. Aşbaz gördü ki, anbarda hər şey talan olunub, torbalar yara olub, qalbasalar qutarıb, şirin oğul elə bil ki, heç yoxmuş. Aşpas lap dəli oldu. Buraları kim belə talan elib? Kim bura girə bilər? Qapı pəncərə bağlı, açarlar da cibimdə. Sinçap arxadan aşpazı görəndə dik oturdu. Fikirləşdi ki, indi mən nə ne edərəm? Necə keçib gedərəm? Deşik kiçik, mən böyük, qalsam kötəklənərəm. Sinçap ağlamağa başladı. Aşpas arxaya çevrildi. Gördü ki, sincab zəhrayır. Qorxusundan dəsir. Aşpaz çox rəhimli, ürəyi yumşaq adam idi. O sincabı nə kötəy elədi, nə də ki, evdən qovdu. Sadəcə barmağını silkləyib, sincabı möhkəm məzəmmət elədi. Daha uğurluq etmə ha! İcazəsiz heç kimin malına əl uzatma. Dədiyimi unutma. Utandığından sincab başını qaldırmadı. Aşpazdan üzr istədi. Ondan sonra sincap bir daha az gözlük etmedi.